Xoruz ilində doğulanların illik proqnozları. Astroloji təyinatlara görə hakimiyyətə yaxınlaşan öküz xoruzla əkslik təşkil edir. Demək olar ki, yola getmirlər. İlin ilk 3 ayında bu hal özünü daha çox büruzə verəcək. Buna baxmayaraq, əgər xoruz yeni ilin xarakterini, məqsədini, oyun qaydalarını öyrənə və icra edə bilsə, yazın ikinci ayından etibarən həyatın nəbzini tutacaq. Kariyera sahəsində zirvələrə çatmaq üçün onlara mütləq yaxşı dost və tərəfdaşlar lazım olacaq. Əgər hiyləgərlik etməsələr, yalan vədlər verməsələr, belə müttəfiqlər mütləq tapılacaq. Maliyyə problemləri isə payızda qaydasına düşəcək. Bu il xoruzlar qohumlarla münasibətlərdə mürəkkəb vəziyyətlə rastlaşacaqlar. Hətta ola bilsin ki, yaranmış münaqişələr bəzi kəslərlə əlaqələrin tamamilə kəsilməsinə səbəb olsun. Öküzün himayəsində onlar evlənməsələr daha yaxşı olar. Bu il xoruz dinə, imana gəlməli, savablarını artırmalıdır ki, təhlükələrdən qurtulsun. Bu yolla onlar sağlamlıqla bağlı gözlənilən təhlükələrdən də azad ola bilərlər. Yəni, dediyimiz kimi, əsas münasibətləri qorumaq, təmkin göstərmək lazımdır, körpüləri yandırmamaq lazımdır ki, ili şad və xürrəm başa vura biləsiniz. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.